Salam dostlar, axşamınız xeyir. Mən Rəhim İsmayılov. Biz bugün Adobe Illustrator proqramının 7-ci hissəsini, 7-ci dərsimizi öyrənəcəyik. Vaxt itirmədən başlayaq biz dərsimizə. İlk öncə bir hər kəsdən bir web bir səhifə yaratmaq istəyirəm. Bir HD ölçüdə ve large ölçüsündə. Bugün biraz maraqlı dərslər keçəcəyik. Mən onları burada qeyd eləmişəm və bizim bugünkü ilk dərsimiz olacaq Bend Tool. Bend Tool nədir? Mən onu sizə izah edeyim. Blend, daha doğrusu Blend Tool. Hər kəs öz alətlər panelində bunu görə bilər. Nə işə yarayır? Biz başlayaq bunu sizə göstərməyə. Bir ulduz çəkək. Okey, çəkdik. Və biz buna bir hansısa bir rəng verək, kontrol yaparaq. Məsələn, bir bir rəng ulduz çəkdik. Və bir də çəkirik bir poligon. Azərbaycan başdan görsənir. Yine daha görmürəm. Okey. Biz iki başqa ayrı-ayrı obyekt çəkdik və bunda bir başqa bir rəng verim. Aradasa belə bir qırmızı rəng. Okey. Da verək. Blend Tool ne işe yarayır? Mən bunu sizə indi izah edəcəm. Blend Tool iki ayrı obyekt çəkdi və daha sonra Blend Tool seçirik. Bir dəfə bu obyektin üzərində, ikinci dəfə digər obyektin üzərində vururuq mausun sol düyməsini. Gördüyünüz kimi onun iki obyektin arasında bir obyekt yarandı. Blend Tool iki obyekti bir-birinə belə deyək, birləşdirən bir tooldur. İndi daha aydın izah edəcəm sizə. Blend Tool üstünə iki dəfə vurduqda belə bir menyu ilə qarşılaşacaqsınız. Diqqətlə qulaq asın, bu dərslər çox vacibdir. Sizə lazım olacaq. Burada spacing paneli var. Burada 3 seçim var. Smooth color, specific steps və specific distance deyə seçimlər var. Biz məsələn götürək bura specific steps, bu nə üçündür? Burada biz istədiyimiz sayda aralığına obyekt artıra bilirik. Məsələn 20 artırdıq. Diqqət edirsinizsə, həmin ulduzdan həmin obyektə 30 aralığına 30 ulduz əlavə eləyərək, 30 fiqur əlavə eləyərək bu formanı yaratdı. Bundan başqa bizim smooth color-umuz da var. Bu hazırda gördüyünüz effekti yaradıb. Daha sonra specific distance da var ki, bu belə deyə də hazırda ekranda gördüyünüz kimi bir keçid yaradır. Deyəcəksiniz, bu nə üçün lazımdır? Bu sizə gələcəkdə çox şey üçün lazım olacaq. Mən onu sizə belə izah edeyim. Məsələn, biz belə bir blend tool yaratdıq. Blend tool ilə belə bir obyekt yaratdıq və daha sonra siz istənilən tərəfdəki belə deyək obyekti seçib onu istədiyiniz cür hərəkət elətdirə bilərsiniz. Gördüyünüz kimi. Biz hazırda steplərlə hazırlamışıq bu figuru. Və burada seçib hansısa başlığın rəngini dəyişə bilərsiniz. Gördüyünüz kimi. Və s. və ilaxır. Daha sonra figurları biraz havalaşdıra bilərsiniz. Bunda həmçinin yəni nə istəyirsiniz edə bilərsiniz bunu etdikdən sonra. Gradient əlavə etmək olur. Bəli. Zaten görürsünüz ki, bu hazırda gradient formasındadır. Ancaq belə bir şey eləmək olar.
Mesela böyle bir forma çekeyim. Bir de böyle bir forma çekeyim. Renklerini değişeyim. Ve Blend Tool. Seçtik. Verdik. İki defa üzerine vurup buradan seçimlerinizi değişebilirsiniz. Mesela buna bu burada step sayını ne kadar artırsanız mesela 20 eləsək belə görsənəcək. 200 eləsək sanki gradient kimi görsənəcək. O dediyim kimi sizin istəyinizdən asılıdır. Sonradan daxil olub hətta yerində dəyişə bilərsiniz. Rəngini də dəyişə bilərsiniz. Bu sizdən asılı bir şeydir. Okay. Məncə bura qədər qaranlıq heç nə yoxdur. Burada bir nöqtə əlavə edib onu biraz aval formayla gətirə bilərsiniz. Hətta avallaşdırıb müəyyən bir belə deyək, boru kimi də istifadə edə bilərsiniz. Blendin mərzi iki obyekti bir-birinə bu və başqa şəkillərdə birləşdirməkdir. Bu sizə nə zaman yaraya bilər? Bu long shadow deyilən bir effekt var. Nədir o? Mən izah edəcəm sizə. Burada pencil şəkillərin formasını birləşdirmək olur. Xeyr, bu şəkillər üçün deyil, ancaq vektorlar üçündür. Ceyran xanım. Bunu nə zaman istifadə eləmək olur? Mən deyəcəm sizə. Bir logo yaradıram mən sizə. Hazırda Facebook konusunu yaradıram. Yəqin ki, görmüşsünüz belə bir effektlər. İndi mən onu sizə belə deyək, bir F hərfi yazaq. Biraz böyle bir şey hazırladı. Bu bəzən böyle bir şey görmüşsünüz Facebook'un veya hansısa bir şey logodur. Bu hisselerinden sanki bir tarafdan ışığı düşermiş kimi bu tarafa gölgeler verir. Şimdi ben onu sizden tekrar hazırlayacağım. Necə hazırlayacağım? Dikkatle bakın zahmet olmasa bu sizden geleceğe istenileceği şeylerdir. Bir logo yarattık. Ben bunu hatta outline'a çeviririm. Sonra bir de kopyalayıram. Bir de əlavə olarak kopyalayıram ve bunu ağrəngləyirəm. 3 tane. Demek bu iki logonu seçirik. İki F hərfini seçirik. Blend tool'dan birinden ikincisine vururuq ve keçirik onun ayarlarına. Biz eləyirik məsələn 300. Arasında 300 dənə F hərfi olsun istəyirəm və gördüyünüz kimi belə bir nəticə alınır. Bunun rənglərini biz dəyişək. Gətirdik, qoyduq buranı. Biraz böyləyək. Biz ağ rəngli etdiyimiz logo var idi. Hansı ki onu gətirib yerinə qoyuruq. Ağ rəngi çevirək. Okay, belə bir effekt hazırlanır və bunun birini də kopyalayırıq ən üstə və hamısını seçib Make Clipping Mask eləyirik və bizim logomuz hazırdır. Yəqin ki, bu tipli logolar bəzi yerlərdə görmüşsünüz və bu Blend tool vasitəsilə çox rahat bir şəkildə hazırlaya bilərsiniz. Ondan başqa Blend tool nə işə yarayır? Yəqin ki, internetdə bu tipli şeylər görmüşsünüz. İndi mən sizə göstərim. Okay.
Deməli, mən bunu sizinlə paylaşım. Safari. Okay. Yəqin ki, bu tipli xətlərlə hazırlanmış şəkillər hamınız görmüşsünüz internetdə. Xeyli sayda. Və həmişə bunu necə hazırlamaqla bağlı böyük ehtimal düşünmüşsünüz ki, bunlar necə hazırlanır. Və indi biz onu hazırlayacağıq. Onu da deyim ki, bunları hazırlayıb stok saytlarında yaxşı satış edə bilərsiniz. Bu tipli hazırlanan şeylər. İndi mən onu çəkəcəm, görəcəksiniz. Özür. Bir dənəsini mən save edeyim, gətirim illüstratora. Yes. Desktop. Okay. Mən gətirirəm, indi hazırda hamı görsün deyə. Olur. İkisini də gətirəcəm ilə desktopa. Daha doğrusu illüstratora, hamınız görəsiz. Bir buradadır. Yəqin ki, bu tipli şəkillər internetdə görmüsünüz və necə hazırlanır deyə fikirləşənlər də var. Görürsən, necə hazırlanır. Bizim dediyim kimi bunlardan hazırlayacağıq və evet, ona görə diqqətlə qulaq asmağınızı istəyirəm. Bunu öyrəndikdən sonra dərhal hətta internetdə pul qazanmağa başlaya bilərsiniz. Bu kimi şəkillərdən söhbət edirəm. Okay. Bunu necə hazırlamaq lazımdır? Bir az əvvəl öyrəndiyimiz Blend Tool vasitəsilə hər şey həll olunur. İlk öncə bir tünd rəngdə bir fon əlavə edəyək. Özür istəyirəm. İlk öncə bir tünd rəngdə bir fon əlavə edəyək. Daha da bir galaktik göy rəngi çevirək. Okay. Okay. Pen tool'u keçmişik, hamınız bilirsiniz. Pen tool'u götürürük. Bir başlayırıq buradan. Bir line çəkməyə. Xəttlərin yerini dəyişirik. Ağ rəngə çeviririk. Okay. Gördüyünüz kimi belə bir ağ xətt çəkdim. Böyüdürəm. Necə gəldi? Çəkə bilərsiniz. Necə istəsiniz? Çəkə bilərsiniz. Və birini də çəkirəm. Belə bir şey. Biraz əvvəl Blend Tool'u baxdıq və haradasa təxminən başa düşmüşsünüz nə işə yaradığına. İndi diqqətlə baxın, zəhmət olmasa. Biz iki obyekti seçirik. Blend Tool'u götürürük. Birinci obyektə vurduq və ikinci obyektə vurduq. Gördüyünüz kimi ikisinin arasına bir obyekt əlavə elədi. İki dəfə vuraraq keçirik bunun storikasına və specific steps hissədə biz step əlavə edirik. Step bildiyiniz kimi bu pillədə ola bilər, addımda ola bilər. Biz bunu edirik məsələn 30. Preview edirik. Məsələn 50 edək. Okay. Gördüyünüz kimi belə bir obyekt hazırladı bizim üçün. Sonra daxil oluruq, onu biraz daha nazirləşdiririk. Okay. Belə bir şey. Sonra da yenə də əvvəlki qaydada pen tool necə hərəkət elətdirirdisə, bunu da həmçinin yenə də adi pen tool qaydasında daxil olub handle-lar istifadə edərək bunu müəyyən formalara, istədiyiniz formaya daha doğrusu sala bilərik. Diqqət edin. Siz hansı formaya çevirirsə çevirin.
O özü avtomatik olarak hesablayır, harda nə cür məsafə saxlamalıdır, saxlamalı deyil və s. və ilaxır. Bununla istənilən şey hazırlaya bilərsiniz, diqqət edirsiniz. İstənilən cür belə dalğalarda bir şeylər hazırlaya bilərsiniz. Mən birində hazırlayacağım sizin üçün. Okay. Belə bir şey yaratdıq və birini də çəkirəm. Tipi vuraraq çıxıram hər ikisindən və iki obyekti də seçirəm shift vasitəsilə və keçirəm yenidən blend tool-a. Birinci obyektin üzərində bir dəfə vurdum sol düyməni və ikinci obyektin üzərində bir dəfə vurdum. Gördüyünüz kimi belə bir xətt saldı ortaya. Nasırıqa daxil olub, veriyib. Onu məsələn 100 qeyd edirik. Okay. Yox, bu bizim çərçivəni birləşdirdi. Özür istəyirəm, mən burada səhv seçməyəmişəm. Diqqətlə seçim eləmək lazımdır. Bu xət və bu xət. Yenidən blend tool, obyekt və obyekt. Okey, daha sonra daxil oluruq. Preview edirik ki, görək nə edirik. 50 qeyd edirik və okey vururuq. Edirsinizsə, belə bir qeyri-adi bir forma çıxartdı. Bu, yenə dedim, sizin yaradıcılığınıza bağlı bir şeydir. Siz internetdə baxıb stok saytlarındakı satılan belə bu tip line-lara baxıb, onlardan ilhamlanıb daha yaxşı ilə yarada bilərsiniz. Mən indi şərt olaraq belə bir şey çəkdim ki, bunun məntiqini sizə izah edeyim. Burada da handle-ları hərəkət elətdirərək istədiyiniz siguru yarada bilərsiniz. Bunu göstərim sizə. Dediyim kimi, burada diqqətlə sadəcə tutun. Direct selection tool-la bir dəfə bu seçimi vura bilərsiniz və onu istənilən formaya sala bilərsiniz. Hətta məsələn, bir dənə də belə bir maraqlı forma çəkdim sizin üçün. Bir düz line çəkək. Okay. Bir də belə bir line çəkək. Bəzi eybəcəli bir line olur özü. Mərkəzə. Bitti. Kendi ameliye her ikisinin kalınlığına 0.25 seçirəm ki daha ince hattlar alınsın. Okay. Ve yeniden blend istifadə edirəm birinci obyektin üzerinde ve ikinci obyektin üzerinde bir defa vurdum. Daha sonra iki defa vurarak girdim içerisine. Specific steps ve 100 olarak qeyd edirəm. Preview-yə. Okay. Gördüyünüz kimi pərdənin külək vuran bir pərdə mənzərəsi yaratdı. Bunu nöqtələrini hərəkət elətdirərək istədiyiniz formaya gətirə bilərsiniz. Zövqlü işlər yaratmaq üçün maraqlı bir alətdir. Bunu yaxşı öyrənməyinizi istəyərəm, çünki işinizə çox yarayacaq. Okay. Gördüyünüz kimi. Yəni, burada internetdən baxıb daha yaxşı formalar hazırlaya bilərsiniz ki, siz onu background olaraq istifadə edə bilərsiniz. İkidən artıq da ola bilər. Bir dəqiqə, mən onu yoxlayım. Gördüyünüz kimi nə qədər obyekt istəyirsiniz hazırlaya bilərsiniz. 50.
Gördüğünüz gibi sizin istediğiniz pozmas perspektive benzedi. Sanki bir şey perspektiften bakarsan gördüğünüz gibi maravutuldu. Yeniden da içerisinde daxil olarak hansınsa rengini değişebilirsiniz. Kalınlığını iki eləyebilirsiniz. Həmin hissedən yukarı doğru açıqlaşa gedə bilir və bundan başqa da nə edə bilərsiniz? Daxil olursunuz içərisində, line-ı bu şəkildə məsələn edirsiniz. Diqqət edirsiniz, ucudan nazik başlayır və gedir və bu istənilən içərisində daxil olmasında onu hərəkət elətdirə bilərsiniz. Yəni bu sizin öz zövqünüzə qalır. Dediğim kimi, bunu yaxşı araşdırın, yaxşı öyrənin, sizin işinizə çox yarayacaq. Bəzən haradansa background, pulsuz background axtarmayasınız deyə bundan çox istifadə edəcəksiniz. Okey, Blend aləti ilə belə bitirdiyi işimizi. Bundan başqa mən bir neçə şey göstərmək istəyirəm sizə. Windows logosunu yəqin ki görmüşsünüz. Mən onu sizin üçün də burada çəkeyim. Belə bir logosu var. Sadəcə bu müəyyən perspektiv altındadır. Bu perspektivi kim hazırlaya bilər ki bu Windows'un logosu kim olsun? Mən onu da sizə göstərim. Okay. Neyse demesin. Buyurun, buyurun, elbette buyurun, eşitirəm sizi. Siz neyse hazırlamaq lazımdır, başa düşmə. İndi göstereceğim size, bir dakika. Mən size bir logo göstereceğim ve onu necə hazırlayabilirsiniz, sözden soruşacağım. Bir dakika tapım onu. Okay. Aha. Bu gördüyünüz Windows'un logosu, 4 tane pencere, 4 hisseli pencere formasında. Kim deyir bu logonu necə hazırlamaq olar? Bu logonu necə hazırlamaq olar? Roman var. Üzlərini əyəndən sonra, yəni elə görsənəz elə olur. Yəni bir-birinə yaxınlaşdırılır. Tamam. Korulda bilirim ama burada bir. Tamam, rotate. O çünkü. Okay. Aha, maraqlı fikirlərimiz var. Yox, FRK kimi yox. Maraqlı fikirlərimiz var, ama indi sizə yaxşı bir şey göstereceğim. Dikkat edin. Bunları birləşdirdim, gruplaşdırdım və obyektə daxil oluram. Obyektdə Envelop Distort deyə bir bölmə var. Hər kəs öz kompüterində yoxlasın. Obyekt isə də Envelop Distort və Make with Warp deyə bir seçim var. Biz seçirik. Seçdiyimiz zaman gördüyünüz kimi logonu belə bir hala saldı. Bu arka formasıdır. Və burada diqqət eləsəz logonu müxtəlif formalara sala bilərik. Amma biz belə əymək istəmirik. Biz bunun perspektivini oynamaq istəyirik. Diqqət edirsinizsə burada horizontal və vertikal hissələr var. Bizə vertikal lazım deyil. Biz horizontal hissəyinə hərəkət edib həmin logonu çox tez bir zamanda hazırlaya bilərik. Sonradan da düzgün olması üçün üstünə qoyub belə deyək səhvlərimizi görə bilərik və istədiyimiz cür təzdən onu ayarlaya bilərik. Əslində elə düzgün çəkmişik. Gördüyünüz kimi bu şəkildə. Həmin envelope distort hissəsində təkcə bu mu var? Xeyir. Mən bunu geriyə qaytarıram. Nə işə yarayır bunlar? Orada başqa nələr var? Daxil olaq. Envelope distort, make with warp.
Dikkat edersiniz burada seçimler var. Bir neçe seçim var. Arc, lower, arc, upper. Mesela üstü düz saxlayır, altı avallaşdırır. Dikkat edin, bunu bir yoxlayaq. Bunu sıfırlaşdırın, sıfırlayam. Okay. Dikkat edirsiniz. Bir şeyler var. Bunlar sizin için avtomatik hazırlanır. Yani əziyyət çəkməyə ehtiyac yoxdur. Məsələn, bayraq hazırlayanda onu bu şəkildə siz dalğalandıra bilərsiniz. Çox tez bir zamanda, diqqət edin. Belə bir dalğalandıra bilərsiniz. Amma hər şey qruplaşdırdıqdan sonra daha sonra nələrimiz var? Bundan geri qaytarım. Okay. Okay. Burada fish var, rice. Bir çox seçimlər var əslində. Sizin hazırladığınız siguru dairələşdirir. Belə bir şeylər edir. İçəriyə də yığır, də yığır. Yəni, oynayıb rahat üzərində sizə lazım olan nəticələri əslində əldə edə bilərsiniz. Bir növ sizin işinizi asanlaşdırmaq üçün hazırlanan bir tooldur. Okey. Daha nələr var bu Envelope Distort-da? Diqqətlə baxsanız. Envelope Distort, Make with Mesh. Mən bunu sizə göstərmək üçün başqa bir forma çəkəcəm. Məsələn, bunları yığışdıraq. Okay. Logosuna bunlar. Bəli, ehtimal, bəli, bəli. Okay. Bəli, bəli. Onu həmin zaman biz elədiyinizdə biz effekt hissəsindən warp-a daxil olmuşduq. Amma buradakı seçimlərlə də hər şey eyni şey eləyə bilərik. Amma buradan daha belə deyək, detallı nastroq edə bilərik həmin şeyləri. Mən sizə başqa bir şey göstərmək istəyirəm. Bir neçə uzun bir dörd bucaqlar çəkəcəm. Okay. Rənglər də müxtəlif. Dəyişirəm. Gözəldir. Və belə bir rəng. Okay. Belə bir şey hazırladıq, dörd bucaqlı və biz bunu qruplaşdırırıq. Daha sonra daxil oluruq Envelope Distort, Make with Mesh. Daxil oluruq, bizi belə bir şey qarşılayır. Bu nədir? Bu sizin istənilən yaratdığınız obyektdə bir belə word ilə desəm setka hazırlayır. Üstdən və aşağıdan dörd tərəfdən və yaxud içərdən nə qədər istəyirsinizsə bunu çoxaldıb azalda bilərsiniz. Məsələn, biz 5-in 5-ə hazırlayaq. Diqqət edirsiniz, preview edəndə onu görə bilirsiniz. Okey, hazırladıq. Okey, hazırladıq. Amma bu nə üçündür? Nə üçün istifadə edirik bunu? Bir yoxlayaq. Okey, hazırladıq. Okey, vurduq və keçirik Direct Selection Tool-a və bunun verdiyi nöqtələri seçirik. Seçildikdən sonra həmin nöqtələri hərəkət elətdirə bilirik. Bu, nə zaman istifadə edəcəksiniz bunu? Müəyyən qrafiklər hazırlayanda, müəyyən, belə deyək, kreativ patternlar hazırlayanda, backgroundlar hazırlayan zaman və s. və ilaxır. Sizin zövqünüzə qalır. Bunu təkcə bu cür idarə eləmək olur. Xeyir. Burada diqqət eləsəz, Rotate tool var və Scale tool var. Bu, bizim əvvəldə burada Transform panelində keçdiyimiz Rotate və Scale-in əslində eyni funksiyanı daşıyır, amma Rotate tool məsələn, bu tip obyektləri buradan idarə eləmək sizin üçün daha belə deyək, rahatdır. Yenidən Direct Selection tool-la hansısa hissəni seçib məsələn, Rotate tool-la döndürə bilərsiniz. Okay. Gördüyünüz kimi. Və yaxud Scale tool seçib həmin hissəni böyüdə bilərsiniz, kiçildə bilərsiniz. Bu seçimi isə sırf Direct Selection tool-la edə bilərsiniz. Sən Scale-lə təzən buranı böyüdə. Okay. Hər şeyi seçməyə də bilərsiniz. Təkcə buranı seçə bilərsiniz. Buranı ayrıca hərəkət elətdirə bilərsiniz. Bu sizdən asılı bir şeydir. Bu sanki sizin yaratdığınız obyektdə bir forma verirkən onu çəkib dartıb istədiyiniz hala sala biləsiniz. Bu mesh çox həmin şey üçün yararlı bir şeydir.
məsələn, boru kimi bir şey hazırlamaq istəyirsinizsə və s. və ilaxır istifadə edə bilərsiniz. Ondan sonra bizdə nə var? Çox maraqlı bir obyektimiz var ki, siz bununla da internetdə satış edə bilərsiniz. Diqqətlə qulaq asın. Biz bir dairə yaradırıq. Ona bir rəng veririk. Məsələn, mavi. Aha, 4 dəqiqə bağlanır və mən 4 dəqiqənin sonuna qədər izah edeyim. Yəni, davam edəcəyik, narahat olmayın. Biz bir obyekt yaratdıq. Buna bir ölçü verəyim. Sorry. Okay. Məsələn, buna verək. 20. 20. Düzdür. Kopyaladıq. Hətta belə kopyalaya bilərsiniz. Object transform move. Okay. Okay, bunu. Yani 30 0 okay. Command G. Okay. Kopyaladık bunu bu şekilde çoxaldıq. Məndə Command G nəsələn işləmir hazırda. İstədim onunla yoxlayayım, alınmadı. Okay. Biz belə çoxaldıq. Çəkəsinə. Gördüyümüz kimi belə bir şey. Bu nə işə yarayacaq? İndi göstərəcəm sizə. Bunları hətta qruplaşdıraq, eyni məsafəyə salaq. Seçib align panelinə keçirik. Bunun ara məsafəsini düzəldirik. Yenidən kopyalayıb bunu gətirirəm. Okay. Yenidən bunun ara məsafəsini düzəldirəm. Diqqət edin. İndi bir dairə çəkirəm. Balacalaşdıraq. Seçək. Və qruplaşdıraq. Daha sonra nöqtəyə gətirək. Diqqət edirsinizsə, bunu bir başqa rəng verirəm. Okay. Diqqət edirsinizsə, bu tünd mavi olan üstə digər mavilər isə altdadır. Biz bundan hər ikisini seçirik. Daxil object, envelope distort hissəyə. Make with top object. Yəni, üstdəki obyektə görə forması dəyişsin. Bunu vurduğumuz zaman, diqqət edin. Sizin üçün belə bir forma hazırlayır. Siz orada üç bucaq hazırlasanız, o dairələri sizin üçün üç bucağa çevirir. Və nə forma hazırlasanız ona çevirəcək. Belə bir şey hazırladıq və sonradan da bunu istədiyiniz yerindən tutub deformasiya edə bilərsiniz və fantaziyanıza bağlıdır. Deformasiya edib maraqlı bir formalı yarada bilərsiniz. Stok saytlarında satış edə bilərsiniz bundan. Siz hara fırladırsınız fırladın, belə deyək, o özü yəni də hesablayır və harada necə dayanacağını bilir. Deyimsə, Lorada da olsa. Okay. Yəni, bu da backgroundlar üçün, satış üçün, bir çox şeylər üçün. Burada dairələr çoxaldı da bilərdiniz əvvəldə və s. və ilaxır. Necə forma istəsəz, sala bilərdiniz. Mən indi yayımı dayandırıram, yeni kodu sizə göndərəm. Zəhmət olsa təkrar daxil olun, biz orada söhbətimizi davam etdirək. Dərsimizdə qaldığımız yerdən davam edirik. Mən sizdən illüstrator səhifəmi təkrar paylaşıram. Okay, gördüyünüz kimi biz belə bir forma hazırladıq və onu istədiyimiz kimi deformasiya edə bilirik. Biz təkcə bu formanı hazırlaya bilərik. Əlbəttə ki, xeyir. Bu sizin fantaziyanıza bağlı bir şeydir. İndi mən sizinlə başqa bir forma hazırlayacağam. Zəhmət olsa diqqətlə baxın. Demək, belə bir forma yaradaq. Hər işi də edəcəm.
anlamlı olacak. Tabii şey değil. Siz gelsen kolay Mikrofon kimin mikrofonu açıldı? Kaması söndürsün. Ya da böyle bir şey eləməyək. Gəlin en yaxşı yol böyle bir şey hazırlayaq sizin üçün. Gördüyünüz gibi böyle bir formadır ve biz bunu çeviririk xətt olarak qalsın. Biraz burada özel iş eləyək. Diqqətlə baxmağınızı xahiş edirəm. Ki bizim burada seçimlerimiz var. Xəttləri bir çox formalara sala bilərik. Rəngini dəyişək. Biraz da qalınlaşdıraq. 20-li. Bunu çoxaldaq. Yəni bunu bendlə çoxaldaq. Biraz əvvəl öyrəndiyimiz bendlə. Bir dalga forması yarattık. Her iki obyekti seçip, blendi seçerek birinci obyekt ve ikinci obyekt vurduğumuz zaman özü böyle bir şey bizim için hazırladı ama bu çoktu. Bize lazım varsa 15 diyelim. 15 de çoktu. 12. Okay. Ve biz yine de bir daire hazırlayalım. Renginde sizin için değişim ki aydın görebilirsiniz. Hər ikisini seçib bunu align panelindən tam mərkəzinə gətirək. Hər ikisini seçirik təkrar və daxil oluruq. Envelope distort, make with top object. Üstdəki obyektə görə hazırlaq. Vururuq və belə. Mən biraz olması yaxşı alınmadım. Biraz. Bir də yoxlayacağım. Okay. Böyle bir forma hazırladı. Siz öz fantaziyanıza uygun olarak bunu başka formalarda sağlayabilirsiniz. Mesela ben böyle bir forma çekeceğim de sizin için. Ben ulduz çekeyim. 5 kuruşkeli ulduz. Okay. Kenarlarına ulaştırarak line'ları hazırlamak istedim. O tip line'larını. Ve bunlara line panelinden ara mesafelerini beraberleştireceğim. Rengini kırmızı ediyorum. Üstekinde en üstte kaldırıyorum. Bu ucuzu ve merkezine eleştireceğim. Kırmızıları gruplaştıracağım. Kezleşmeliyim her taraftan. Daha sonra yeniden envelope distort make with top object dedi. Bize böyle bir oluşu hazırlıyor. Bu hemen o çektiğimiz alttaki figurları üstteki figura göre bizim için hazırlıyor. Burada siz 6 bucağında çekebilirsiniz. 8 bucağında sonradan bu böyle diye hisseleri hareket dilettirebilirsiniz. Yine dediğim gibi bu sizin ideyalarınıza, fikirlerinize bağlı bir şeydi. Necə bir şey istəyirsiniz, əvvəldən çəkirsiniz və Illustrator'da böyle deyək, bu möcüzələrindən yararlanırsınız. Ben buna kısaca böyle deyirdim. Okey, biz bunları da öyrəndik. Mənə elə gəlir burada heç kimə qaranlıq bir məqam qalmadı. Arasını siz nə cür istəyirsiniz, hazırlayırsınız. Mən istəyirsiniz geri qayıdım. Deməli, gördüyünüz kimi hazırladıq. Daha sonra object hissədən expand edərək. Okay. Biz bu artıq obyekt hazırdır. Biz bunun arxasına istəsək, nə rəng istəsək qata bilərik. Bu yenə də sizdən asılı bir şeydir. Eğer işimiz bitti sahne olup make this top object'ından ondan sonra
bu expand etməyi tövsiyə edirəm, əvvəlcədən etməyin. Çünki sonradan dala qayıtmaq məcburiyyətində qalacaqsınız. Sonra nə işləmək istəyirsiniz, həyata keçirə bilərsiniz. Bunu ungroup edib, hətta bəzilərini silə bilərsiniz, xoşunuza gəlmirsə. Məsələn, xoşunuza gəlmirsə, götürün, hansınsa silin, hansınsa rəngin dəyişin. Və s. və ilaxır. Expand etdikdən sonra siz bunları eləyə bilərsiniz. Okay. Mən elə qədər burada da qaranlıq bir məqam heç kim üçün qalmadı. Bugün bizim öyrənəcəyimiz Blend Tool, Long Shadow, Envelope Distort, Envelope Mesh, Make This Double Object. Və bugün biz sizə ev tapışırığı verəcəm. Çap məhsulu və bir iki səhifəli bir broşur istəyəcəm sizdən. İki səhifəli broşur deyəndə məndən nəzərdə tuturam. Siz ilk öncə broşurdursa, bu çap məhsuludur. Çap məhsulu isə harada hazırlanmalıdır, hamı bildiyi kimi print bölməsində hazırlanmalıdır. A4 götürək, çünki bu istirəm qatlananda A5 olsun. Açıq formada A4 götürürük, bunu enli şəkildə və millimetrə dəyişirik ölçüsünü. Qeyb vururuq. Hətta bunu artboard hissədən iki səhifə edirik. Okay, çünki üst tərəfi və arxa tərəfini hazırlayacaqsınız. Nə edirsiniz? Ruler götürürsünüz bir dənə. So, Səhifənin ortadan qatlanma hissəsinə görə. Okay. Bu hissədən broşur qatlanacaq. Çap məhsulu hazırlayan zaman ümumiyyətlə tam səhifəni açıq formada qoymalısınız. O çap olmandan sonra hansı formaya düşəcəyindən asılı olmayaraq birinci ona açıq formada baxmalısınız və o şəkildə hazırlamalısınız. Çap məhsulu hazırlayan zaman nələrə diqqət eləmək lazımdır? İlk öncə siz nəyi belə deyək göstərməyə istəyirsiniz? Sizə deyilib ki, məsələn, tutaq ki bir mərkəzi qan bankı üçün bir poster, bir broşur hazırla insanları qan verməyə dəvət etmək üçün və onlar hansı şəkildə qan verə bilər və ziyanı, xeyri və s. onların nədirsə onları göstərmək və burada əsas mövzu qan verməkdir təbii ki və ilk gözə çarpan da broşurda olmalıdır. Çünki ən vacib hissə budur. Məsələn, qan ver deyə bir yazı hazırlayıram. Bu, çox zaman qan ver, yaşat sözüylə bir yerdə istifadə olunur. Biz də onu belə istifadə edək. Çap materialı hazırladıqda sizin heç bir limitiniz yoxdur. İstənilən cür bunu hazırlaya bilərsiniz. Nə demək istəyirəm? Yəni, gördüyünüz mərkəzdən, sağdan, soldan. Yəni, bu kağız sizindir. Siz bunu nə cür dizayn etsəz, sizin əsərinizdir. Yəni, heç nəyə oxşatmağa ehtiyac yoxdur. Təbii ki, siz hələ yeni başlayansınız. Ona görə yaxşı olar ki, hansısa işlərə bənzədəsiniz. Və FreePix saytı var. Mən bunu sizdən əvvəllər nədəsə istifadə eləmişəm. Və oradan sizə bir şey gətirəcəm. Yazıram. Mən bunu sizlə paylaşıram. Linkini mən sizin üçün Zoom-a əlavə edirəm. Hər kəs görsün. Hər kəs daxil ola bilər bura. Mən qan qeyd elədim, amma burada maraqlı bir poster, broşur var. Mən istəyirəm onu hazırlayaq. Kəs linki açıb baxa bilər, dərsdən sonra da baxa bilər və orada sizin öyrənəcəyiniz çox stillər var.
free olan çox materiallar var, onlarda istifadə edə bilərsiniz, limitsiz olaraq. Ancaq qeydiyyatdan keçməyiniz yaxşıdır. Mən indi həmin indirdiyimi tapa bilsəm. Okay. Belə bir broşurla qarşılaşdım və istədim bunu sizlə bir yerdə hazırlayaq və bunu hazırlayan zaman nələrə diqqət etmək lazımdır. Gördüyünüz kimi bu da bizim broşurumuz kimi A4 formadadır və ortadan qatlanır. İlk öncə nəyini hazırlamaq lazımdır? Sxemini hazırlamaq lazımdır. Sxem deyəndə nəyi nəzərdə tuturam? Vektor olan obyektlərin yerini bəlli eləmək lazımdır. Və biz onu başlayaq bəlli eləməyə. Bir dörd bucaqlı çəkirik bu tərəfdən. Broşurda olduğu kimi. Siz də hazırlayan zaman harasa baxıb hazırlamağınızı tövsiyə edirəm. Çünki mən sonradan nəticələri bəzən bəyənmirəm və aşağı qiymət alırsınız. Ona görə ilk öncə mütləq baxıb hazırlayın. Daha sonra öz ideyalarınızı həyata keçirin. Belə bir şey hazırlamaq istəyirəm. Bu rənglərdə bir şey. Okay. Daha sonra burada nələr istifadə olunur? Gördüyünüz kimi burada hazır figür olan polygon tool-dan istifadə olunur. Polygon tool yaradırıq. Okay. Birini bunun tam orta xəttindən bir qoyuruq. Okay. Onlar özləri qoyulmur. Onu mən biraz ən fərqli olsun. Okay. Bir rəng, şərti bir rəng verirəm. Daha sonra burada həmin figurdan yenə var, biraz kiçik formada. Bir şey hazırlayaq. Və burada bir şey hazırlayaq. Mərkəzləşməyə. Okay. Belə bir forma hazırladıq. Sol tərəfdə isə belə bir bənzətməyə çalışıram. Burada nə var? Burada tam kənarda daha böyük bir yer var. Burada şəkil və yaxud hansısa əsas sözləri əlavə edə bilərsiniz. Şey. Seçəsəm. Mərkəzləşmə edirik. Okey, belə bir şey hazırladıq deyə. Bura qədər nələrə diqqət eləməliyik? Diqqət eləməliyik ki, bizim bu hazırladığımız dörd bucaqlılar səhifənin tam kənarına qədər geçsin. Diqqət edirsiniz, sol tərəfdə tam kənarına qədər gedib çata bilmişik. Ancaq aşağı tərəfdə hələ də məsafə var və onu düzəldirik. Onu üst hər tərəfdən kontrol edirik, bəzən düz tutmaya bilirik. Gördüyünüz kimi burada da məsafə var. Okay. Bunu etdikdən sonra nə edirik? Rəng seçimlərinə diqqət edirik. Zövqlü bir rəng seçimləri eləməliyik. Çünki link faylı kim üçün hazırlayırsa həmin adamlar onu əlinə götürəndə ona baxmaq istəsin. Onu dərhal zibil qutusuna atmasın deyə onu zövqlü dizaynla hazırlamaq lazımdır ki, onu cəlb etsin, maraqlandırsın. Bir çox dizaynerlərin iş həyatı çox məhsullar dizayn hazırlamaqla başlayıb. Bəlicə də mənim ki, hətta buna gradiyentə istifadə edə bilərəm. Burada deyim ki, limit sizdən asılıdır. Nə istəsəz onu eləyə bilərsiniz. Hazırladınız. Əgər faylı siz print modunda açmışsınızsa
arxain rəng seçimlərini edə bilərsiniz. Çünki siz ancaq smooth rəng tonlarından istifadə edirsiniz. RGB istifadə etmirsiniz. Okay, onlara da bir hansısa bir xüsusi bir rəng verək. Bakın, buna belə bir rəng verək. Digərlər neysə sadəcə. Okay. Bu faylı hazırlayan zaman kənara çıxa bilərsiniz. Əgər burada önəmli bir yazı və ya bir şey nəzərdə tutmamışsınızsa, kənara çıxmaq limitiniz yoxdur. Sonradan təbii ki, bunları kəsəcəksiniz. Kəsməyi də biz bir neçə yollarını bilirik. Məsələn, ən sadə variant ruler gətirib buradan qoyub, hər ikisini seçib, divide vururuq, ungroup, bu hissəni kəsdiyi atdıq. Bunu hər kəs bilir, biz bunu o günkü dərsimizdə keçmişik. Belə bir rəngdən veririk. Okay. Sonra nələrə diqqət eləməlisiniz? Şəkili hara yerləşdirəcəyinizə diqqət eləməlisiniz. Şəkil nə qədər önəmlidir, ona diqqət eləməlisiniz. Əgər çox önəmlidirsə, çox diqqət cəlb eləməlidirsə, onu daha böyük ölçüdə harası yerləşdirməyiniz uyğun olar. Məsələn, bunu belə etməyək, mən bu xoşuma gəlmədi. Biz şəkil gətirək, bir şəkil gətirməlisiniz üçün. Məsələn, şəkil tapın. Bir dağ şəkil tapın və yaxud forest. Forest şəkli tapalım. Okay. Mən sizə Pixel saytını demişdim. Oradan bu tip dizaynlar hazırlamaq üçün istənilən qədər şəkil tapa bilərsiniz. Okay. Belə bir şəkil tapdım. Gətirim. Böyle bir şekil taptım. Gətiriyi hara koyacağımıza baxırıq. Mən istəyirəm ki, bu səhifənin yarısını tutsun həmin şəkil isə. Biraz diqqət cəlb edən olsun. Şəkilin ən yaxşı yerini seçirəm. Şəkilin məncə ən yaxşı yeri bu hissədir. Burada həm köpənəklər, həm göbələyi görsənir. Bunu embed vururam və crop edirəm. Belə bir hissə mənə kifayətdir. Enter vururum, hazırdır məhsulum. Okay. Bunu shift vasitəsilə böyüdürəm. Şəkili dartıb böyüdənlərə demək istəyirəm ki, heç vaxt shiftsiz şəkili böyütməyin. Şəkili deformasiya etməyin, zəhmət olmasan. Məlim, bizi görmürək, ekranda onu deyəsin. Görə bilirsiniz, hərəkət edirəm, görə bilirsiniz. Xeyr. Okay. İndi görə bilirsiniz. Aha. Okay. Tamam. Mən belə bir şəkil gətirdim və onu kəsdim. Ancaq şəkillərlə istifadə olunan çap materiallarında bir şey nəzərə almaq lazımdır. Şəkillərin keyfiyyət məsələsi. Şəkil nə qədər təsəlsiz keyfiyyətlidir, mütləq onu yoxlamaq lazımdır. Şəkilin üstünə selection tool ilə vurduğunuz zaman yuxarı sol tərəfdə BPI 261 rəqəmini görə bilərsiniz. Bu şəkilin keyfiyyətidir, keyfiyyətin göstəricisidir. Normalda çapa gedən fayllar 300 DPI olmalıdır. Bunu qeyd edin mütləq özünüzdə. İstənilən çapa gedəcək material 300 DPI olmalıdır və belə deyək, bu çap normalarından belə deyək. Okey, tamamdır. Sərz edərək. Əgər ki, 300-dən azdırsa və yaxud çoxdursa, çox olduqda sizin
çap faylının həcmi nə artıq böyük olacaq. Normallaşdırmaq üçün object hissəyə daxil olursunuz. Burada rasteriz var. Görürsünüz. Vurduğumuz zaman belə bir pəncərələ qarşılaşırıq. Rəng toxunmuruq, çünki çapa gedəcək rənglər sonuq olmalıdır. Resolution-u biz burada bəzi ölçülər var. Biz əvvəldə bunu danışmışdıq. Çap üçün hansı lazımdır? 300 lazımdır. Vururuq və digər parametrlərə toxunmuruq. OK. Diqqət edirsinizsə, bu hissədə şəklin ölçüsü, keyfiyyəti daha da artdı. Əgər bu 50-60 ppi idisə, onu daha çox etməyin mənası yoxdur. Çünki şəkil çox keyfiyyətsizdir. Çapda onsuz da keyfiyyətsiz çıxacaq. Nə qədər artırsa artır. Bu adətən şəkilin tipayı 600, 800, 1500 falan ola bilir. Onu 300-ə salmaq üçün istifadə edirsiniz. Okey, biz belə bir şəkil yaratdıq burada. Hətta rənglərimizi də buna uyğunlaşdırırıq biraz. Rənglər üstündən götürürük. Nəysə. Gətirdik. Nəyi nəzərə almalısınız? Əgər bu şəkildə çox önəmli şeylər varsa, onlar çox kənara düşməməlidir. Nə qədər kənara düşməməlidir? Hər zaman çap olunacaq ölçünün, yəni bu A4 ölçü açmışıq biz burada, onun 297-yə. Biz bir həmin ölçünü yaradırıq, bir əlavə olaraq üstdən. Belə deyək, buradan transform hissəyə daxil olub, ölçü qədər edirsiniz. 297, 210 A4-ün ölçüsüdür. Yaratdıq, bunu içərisini boşaldıq, kənarlarını rəngləyək və qoyuruq bura, tam mərkəzə. Və yenidən transforma daxil oluruq. Əgər bu fayl A4 çapı olacaqsa, mütləq və mütləq hər kənardan 5 mm məsafə buraxmaqla vacib şeyləri o 5 mm-dən kənara yığmaq olmaz. Nə demək istəyirəm? Hər tərəfdən 5 mm azaltmaq üçün ümumi hər tərəfdən 1 cm azaltmaq lazımdır. 287-nin 200-ə çərçivəni edirik biz. Gördüyünüz kimi çərçivəmiz alındı və biz bunun arınca edirik ki, rahat görünsün. Okey, bizim heç bir yazımız, heç bir vacib şəklimiz, heç bir önəmli detal bu xəttdən kənara çıxa bilməz. Sizin çapınız bu qədərdir. Ancaq vacib şeylərimiz bunun içərisində olmalıdır. Əgər sizin, tutaq ki, belə bir yazı yazdıq, tutaq ki, bu yazı yazdıq və bu yazı çox vacib yazdıq. Gətirib yerləşdirdiniz bura, bu kontrol istifadə etmədən yerləşdirdiniz bura, belə deyək. Və göndərdiniz çapa, müştəri bəyəndi, təsdiqlədi, göndərdiniz çapa. Bu çapdan necə olaraq gələcək, mən sizə indən deyim, biləsiniz. Bəzi çaplarda bu sətir tam ortadan kəsiləcək, bəzilərində yazının tam dibindən kəsiləcək. Kəsim İnsan işi olduğu üçün, yəni bu insan faktoru olduğu üçün, bəli-bəli, kəsim payı budur. İnsan faktoru olduğu üçün mütləq kəsim üçün, belə deyək, bir boşluq saxlamaq lazımdır. Bu ölçüyə görə dəyişir. Məsələn, A4-də bu 5 mm kifayətdir. Məsələn, vizit kart kimi çap fayllarında da 5 mm şərtdir. Bu 5 mm A4-də qədər 5 mm keçərlidir. A4-də qədər. A3 hazırlayırsa, orada 7-8 milli hər tərəfdən saxlamaq lazımdır. Daha böyük çaplar hazırlayırsa, orada artıq sənin 2 metrəli çapda təxmini 8-10 santılıq məsafələr saxlamaq lazımdır ki, hər şey mərkəzdə olsun. Yəni, kənara vacib şeylər çıxmasın. Dediyim kimi, A4 hazırladığımız üçün biz belə bir çərçivə hazırlayırıq şərt olaraq. Biz sonda, təbii ki, bu işimiz bitəndən sonra bu çərçivəni siləcəyik. Sadəcə, bu bizə kömək eləyir. Məsələn, biz şəkil qoyuruqsa, diqqət edirsiniz, bunun da bir hissəsi buradan çıxır. Siz özünüzü sığortalamaq üçün bunu
maksimum içeri alırsınız, həmin xəttdən uzaqlaşdırırsınız və şəkili bura yerləşdirirsiniz, əgər vacib şəkildirsə. Məsələn, bu kimi şəkillərdə isə, görürsünüz, burada o qədər də, yəni, kənarlarda vacib detalı yoxdur. Onu maksimum böyük istifadə edə bilərsiniz, bu xəttdən kənara da çıxa bilərsiniz, sıxıntısız. Fonlar isə ümumiyyətlə, hər zaman, əgər dibə qədər getməyini istəyirsinizsə, bu xəttdən rahatlıqla çıxa bilərsiniz. Amma ən çox bu xəttlər yazılara görə tətbiq olunur. Çalışın ki, A4 ölçüyə qədər nə istifadə edirsiniz eləyin, yəni nə hazırlayırsınız hazırlayın. Məsələn, belə bir flyer hazırlayırsınız. Bu paylanılan flyerlər var. Ölçüləri, onların ölçüləri 99-210 olur. Okay. Onu da hazırlayan zaman belə bir çərçivə yaradırsınız mütləq və mütləq. Və onu da 1 santı hər tərəfdən azaldırsınız və hər şeyi bunun içərisində yığırsınız ki, heç bir vacib detal kənarlarda qalmasın. Mən çox gördüm, bəzi yoldaşlarda hazırlayıb, sayt dizaynı hazırlayan, ondan qabaqki tapışıqlar hazırlayan yoldaşlarda bəzən loqonu lap dibdən və s. qoyuruq. Bu istənilən çap materialı olmasın, web materialda da tətbiq olunur. Çünki əgər mən bir sayta daxil oluramsa, mənə həmin saytda məlumat cəm formada lazımdır. Hər şeyi bir dibə qoymaqla mənim fikrimi biraz yayındırır. Belə deyək, mövzunu məğzi itirilər. Ona görə hər şey kompakt olmalıdır, səliqəli olmalıdır. Məsələn, flyer hazırlayırsa, flyer da bu çərçivə mütləqdir. Hazırlayırsınız, hər şeyi bunun içərisində yığdıqdan sonra, işiniz bitəndən sonra bunu silirsiniz və rahatlıqla işlədiyiniz işi çapa göndərsiniz. Burada mən qayıtmaq istəyirəm bu broşura, sizə tapşırıq verəcəyim bu broşura. Burada bu iç tərəfi də hal-hazırda onu hazırlayırıq. Məsələn, burada başlıq olmalıdır mütləq, biraz böyük şriftlə. Göstereyim. Belə bir şey. Tutaq ki, belə bir başlıq yazırsınız. Amma siz mütləq nəsə yazın da. Mən indi yazmıram. Vaxt azlığı səbəbilə. Okay. Bu mənim başlığımdır. Bunun altında 12. 12 ölçüsü yazı üçün. Oxunmalı xırda məlumat üçün çox yaxşı ölçüdür. Çalışın, əgər çap edəcəyiniz material səliqəli və estetik olmağını istəyirsinizsə, maksimum 12 ölçüsündən istifadə edin. Mən adətən 10-11 istifadə edirəm. Düzdür, kiçik olur, ancaq çox estetik olur. Yəni, görüntü baxımından xoşa gələn olur. Okay, biz hazırlayaq belə bir şey. Bunun altında bir yazı. Onu da ölçüsünü mən 11-ə salacağım. Okay, ara məsafəsi gördüyünüz kimi çoxdur. Bir də mən çap materiallarında çalışıram, heç zaman rəngləri tam qara etməyim. Orta hissədə qatlanma hissəsi olduğu üçün vacib məlumat salmamağınız daha yaxşıdır. Çünki bura biraz bir-iki dəfə açılıb bağlanandan sonra artıq deformasiya olacaq. Bura vacib bir şey salmağınız məsləhət deyil. Okay, mən dediğim kimi hazırlayanda heç vaxt çalışıram tünd, tam qara hazırlamayım yazıları. Ən azından biraz fərqli olsun. Mən bu göy rəngi tətbiq elədim yazılara. Bu yazının isə biraz daha bold formada hazırlaya bilərik. Serhat. Okay. Və bunda biraz semi bold. Okay. Serhat. Və əgər uzun yazılar varsa, məsələn, bunun kimi, heç vaxt qalın şriftlərdən istifadə etməyin. Qalın şrift çox yorucu olur oxuyan adam üçün. Ona görə nazik şriftlərə, çox nazik yox, məsələn, bu kimi nazik şriftlər etməyin, çünki çapda problemlər çıxacaq. Adətən regular seçsəz və yaxud medium seçsəz, mənə elə gəlir, istədiyiniz nəticəni əldə edə bilərsiniz. Əgər böyük yazılar varsa, onların rəngini daha da açıq edə bilərsiniz, məsələn, bunun kimi. Sonra bu məlumat davam edirsə, hətta ki, burada da, burada da.
bu şekilde istifade edebilirsiniz. Belki sonra burada da böyle bir yazılar varsa istifade edebilirsiniz. Bunların da içine yazılar salabilirsiniz. İstediğiniz formada. Merkezleşme de edebilirsiniz. Şimdi ya. Eğer fonu tünd renglerdirse, fonu tünd renglerdirse yazını açıq renglerde istifadə edə bilərsiniz bu şəkildə. Onda da sizin hazırladığınız məhsul göz yorucu olmayacaq. Mən eğer bu üstünde qara rəng versəm, diqqət edin, bu göz yoran rəng olacaq. Tamam. Mənə gəlib bura qədər hər şey aydındır. Rənglərlə istədiyiniz kimi oynaya bilərsiniz. Ancaq hər zaman çap məhsullarında kontrast önəmlidir. Kontrast deyəndə nəyə nəzərdə tuturam? Yazını heç zaman, məsələn, bənzər rənglərdən istifadə eləmək olmaz. Fonla yazıda, məsələn, nə demək istəyirəm? Tutaq ki, mən fonu ümumi vermişəm boz rəng. Yazını da verirəm mavi rəng. Məsələn, bu tip yazılar istifadə eləmək olmaz. Bu çap texnikasına görə sizin işinizi bərbat hala salacaq. Ekranda okey görürsünüz, amma çap edən zaman bu buradakı kimi olmayacaq. Biraz yanıldacaq sizi. Ona görə çalışın, kontrastlı rənglər istifadə edin. Fon bəmbəyaz aldısa, minimum 50% bozdan yuxarı yazılar yaza bilərsiniz. Aşağısı tövsiyə olunmur, çünki yenə də oxumada problemlər olur. Ağ fonun üzərində tünd yazı, tünd fonun üzərində ağ yazı məsləhətdir. Əgər yazı çox böyüdürsə, məsələn, belə deyək, belə bir şey desə, yazı böyüdürsə və rahat oxuna biliniləndirsə, o zaman siz istifadə edə bilərsiniz bənzər rənglərdən fonda və yazıda. Ancaq dediyim kimi, yazı böyüdürsə, əgər yazı kiçidirsə, o zaman buna boz rəngi verməyin heç bir mənası yoxdur və sizin işinizi estetikliyidən çıxarıb eybəcər bir hava salır. Bundan başqa, bir də mən sizə vizit kartı göstərmək istəyirəm. Bu, biraz yaralı yerdir. Çox yerə, mətbələrə, çap evlərinə gedəndə, ilk adamdan iş üçün gedəndə vizit kart hazırlaya bilirsən, sualını verirlər. Onu da mən sizə hazırlamağım bir qısa yolunu göstərim. Bu standartda ölçü 9-un 5-i olur. Yəni 90 milli enində, 50 milli hündürlüyündə olur. Bu 5 milli, 5 milli kiçilə bilir. 85-in 45-ə, 50-yə, 55-ə kimi dəyişə bilir. Amma standart 90-ın 50-yədir. Dediyim, bayaqçı qayda burada da keçərlidir. Dediyim, bayaqçı qayda burada da keçərlidir. Siz bir çərçivə hazırlayırsınız. Bunu standart vizit kart ölçüsündən 1 santı kiçik edirsiniz. Okay. Sizin bütün məlumatlarınız vizit kartın bu çərçivəsinin içərisində olmalıdır. Məsələn, Rəhim İsmailov, düzdür. Direktor. Nömrə yazıram. Şərt olaraq mail yazıram. Rəhim.com. Okay. Yazdım. Çevirdim sol tərəfə. Mesafələrini küçültdüm. Vizit kart standartları deyə bir şeylər var. Mən onları sizə izah edeyim. Vizit kartda standartlar adətən ad yazılmalıdır. Şrift ölçüsü 11-13 aralığında. Bunu qeyd edin. Estetik bir vizit kart hazırlamaq istəyirsinizsə, adı minimum 11, maksimum 13 ölçüsündə hazırlayın. Digər detalları isə minimum 7, minimum
6 maksimum 8'e kadar. Yani ben burada onu hazırlayayım. Mesela 7 adımı ise 11 adımı biraz bold edirəm. Okey. Vəzifəmdən sonra bir dənə boşluq bırakıram. Dikkat edin. Belə bir yerə yerləşdirirəm. Visit kartımı edirəm. Ağ. Çərçivəmi edirəm. Başqa bir rəngi görüm. Okey. Gördünüz mü? Belə bir yerləşmə oldu. Bunu bu tərəfdən də yerləşdirə bilərsiniz. Yəni sizin dizayn zövqünüzə görə. Əgər sizdə kiminsə visit kartları varsa, diqqətlə onlara baxsaz, bu standartları görə biləcəksiniz. Əgər hansı standartları görmüşsünüzsə, birinki qeyri şirkət tərəfindən hazırlanıb. Burada məsələn sizin loqonuz ola bilər, burada ola bilər, burada ola bilər. Əgər loqonuzun patterni varsa, tutaq ki, loqonu burada yerləşdirib, bu tərəfdə bütövlükdə bir pattern istifadə edə bilərsiniz və s. və ilaxır. Ancaq nəzərə alın ki, visit card çox önəmli faktordur. Birincisi, sizi təqdim eləyir. Mütləq visit card estetik olmalıdır, kobud olmalı deyil və mütləq visit card sadə olmalıdır. O sadəcə sizin məlumatlarınızı ötürür. Yəni, ora gül çiçək şəkli yığmağa, baxça, çəmən, 50 dənə şəkil yığmağa, satdığınız məhsulun şəklini yığmağa ehtiyac yoxdur. Bu sizə aid deyil, gələcəkdə işləyəcəyiniz müştərilərə aiddir. Ora mən kartoşka soğan qoymaqla mən göstərmirəm ki, tutaq ki, onları satan adamam. Yox, bu sadəcə sizin adınızı və məlumatlarınızı qarşı tərəfə ötürmək üçündür. Ona görə minimallığa hər zaman üstünlüyü verin bütün çap və digər materiallarda. Okey, uşaqlar, bu qədər dərsimiz, bugünkü dərsimiz. Mən sizə ev tapşırığını yəni, həmişəki kimi əlavə edəcəm link olaraq. Uğurlar sizə. Ümid edirəm, bugün sizə maraqlı oldu. Görüşərik. Sağ olun. Sağ olun, mənim. Mənim.